Türkiyənin Konya şəhərində davam edən Anadolu Ankası 2024 beynəlxalq axtarış xilas etmə təliminin bugünkü hissəsi mətbuata açıq olub. Hərbi qulluqçularımızın da iştirak etdiyi təlimi izləyən beynəlxalq media nümayəndələrinin arasında Azərbaycan televiziyasının əməkdaşları da var idi. Türkiyə təmsilçimiz Yalçın Tahiroğlunun süjetini təqdim edirik. Gəlin izləyək. Türkiyə və Azərbaycanla yanaşı Qətər, Polşa, Rumıniya, Slovakiya və Səudiyyə Ərəbistanının qatıldığı təlimdə Azərbaycanın hərbi hava qüvvələrinin paraşüt, desant və axtarış xilas etmə xidmətinin bir qrup şəxsi heyəti, aviasiya vasitələri, həmçinin hərbi dəniz qüvvələrinin xüsusi təyinatlıları təmsil edirlər. Təlimin məqsədi müxtəlif ölkələrin hərbi qulluqçularının iştirakı ilə keçirilən birgə axtarış xilas etmə hərəkatı zamanı komanda nəzarət prosesində əməkdaşlıq və koordinasiyanın səviyyəsinin müəyyənləşdirilməsi və təkmilləşdirilməsidir. Pilot konumda idi, kara birlikleri karada. Şu an için... Mayın 6-sından başlayarak təlimin planına uygun olarak qəzaya uğramış ekipaj üzvünün paraşüt, desant ve axtarış xilas etmə qrupları tərəfindən şərti düşmən arkasında axtarışı, aşkar olunan ekipaj üzvünün yerində sorgulanması ve təxliyə edilməsi üzrə fəaliyyətlər ve diğer tapşırıqlar yerinə yetirilib. Konya'da Anadolu Ankası 2024 beynəlxalq axtarış xilas etmə təlimi devam edir. Təlimin ssenarisinə əsasən müttəfiq qüvvələrə məxsus təyyarənin vurulması nəticəsində pilot şərti düşmən ərazisinə paraşutla enmək məcburiyyətində qalıb. Hal-hazırda həmin pilotun xilas edilməsi və təxliyəsi üçün əməliyyat devam edir. Əməliyyata Türk Hava Qüvvələrinə məxsus helikopterlər cəlb edilib. Azərbaycanın hərbi qulluqçuları təlim çərçivəsindəki tapşırıqları uğurla icra ediblər. Ölkəmizdən cəlb olunan şəxsiyyət beynəlxalq səviyyədə 6 ölkənin cəlb olunduğu təlimdə yüksək nəticələr əldə etmişdir. Biz hərbi hava qüvvələri olaraq komandanlıq tərəfindən bizə verilən əsas tapşırıq amac ondan ibarətdir ki, tədbirdə öyrəndiyimiz nailiyyətləri ölkəmizə qayıtdıqdan sonra öz qoşun növlərimizlə bircə mütəmadi olaraq təlim məşqini çalışdırmaqla daimi şəxsiyyətimizin döyüş hazırlığının yüksək səviyyədə saxlanmasından ibarətdir. Manevrləri izləyən hərbi ekspertlər də Azərbaycan və Türkiyənin hərbi qulluqçularının beynəlxalq təlimlərdə çiyin-çiyinə iştirakının əhəmiyyətini qeyd edirlər. Türkiyədə bir söz vardır. Barışda tər akıtmayan savaşda kan akıtır diye. Bunun örneklerini çok gördük. Bu tatbikat tabii çok önemli. Özellikle Azerbaycan ve Türkiye'nin bir arada olması çok önemli. İşte yakın zamanda 2. Karabağ Savaşı'nda gördük bu birlikteliğin sonuçlarını. İki ülke arasındaki askeri ilişkiler belli ki çok çok daha ileriye gidecek. Təlimin ənənələrinə uyğun olaraq iştirakçı ölkələrin dövlət bayraqları poligona paraşutçular tərəfindən endirilir. Azərbaycanın istisnasız olaraq bütün ərazisində qürurla dalğalanan üç rəngli bayrağımız Konya'da, Türkiyə səmasında ölkəmizi, dövlətimizi, silahlı qüvvələrimizi təmsil edir. Azərbaycan da daxil olmaqla iştirakçı ölkələrin hərbi hava qüvvələrinin yüksək rütbəli zabitləri tərəfindən izlənən təlimin nəticələri yüksək qiymətləndirilib. Anadolu Ankası 2024 təlimi sabah başa çatacaq. Yalçın Tahiroğlu, Humay Vəliyev, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Konya.